kanalımıza müraciət edən Ucar rayonu Yuxarı Şilyan kənd sakini Beybud Əhmədov bildirir ki, o 2014-cü ildən kombayn işlədir və biçinlə məşğuldur. Deyir ki, bir neçə müddət öncə çalışdığı servisin müdürü Nadir Rızayevin ona təqdim etdiyi sənədə xəstə olduğunu və 15 gün ərzində işləyə bilməyəcəyini yazıb. Bunun nəticəsində də vətəndaşın kombaynı əlindən alınıb. Beybud Əhmədov bildirir ki, onun oğlu 44 günlük vətən savaşında iştirak edib və hal-hazırda işsizdir. Yeganə gəlir sahəsi olan kombayn isə geri verilmir. Onun sözlərinə görə bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də, Agrolizing Açıq Səhmdar Cəmiyyətinin rəsmisi Akşin Məmmədov məsələni bütün qurumların onlara yönləndirəcəyini və qərarın dəyişməz olaraq saxlanılacağını bildirib. Təfərrüatlar video reportajda. Mən 2014-dən kombayn işlədirdim. Bir kombaynımı aldılar, vermədilər. Gəldilər mənə Rızayev Nazir, bizim müdür, Selvizin müdürü Rızayev Nazir kağız gətirici qollatmağa. Mən o kağıza yazmışam ki, xəstə olduğum üçün xahiş edirəm 15-16 gün düşürmü. 15-16 gün məni gözləyin, malcəm qutarsın, mən gəlib kombaynımı götürəcəm. Malcəm qutardı. Rızayev Nadirə müraciət edim ki, gəlləm, götürür. Bu da dedi ki, yox, biz verdik o kombaynı Şamaxıya. Mənim də oğlum vətənimizin başının üstün Qarabuluqlar alanda sentyabrın 11-də getdi, apardılar müharibəyə. Bir oğlum var. Bir oğul müharibəyə gedə bilir, bu vətən yolunda qulluq edə bilir. Hərbi xidmətdə də xəsiyyətli amələri var. Necə qulluqçu olduğundan. Bu eləyə bilir. İndi buna çörək qazanın. Bugün kombaynla bu adama çörək qazanın. İşsizdir, hal-hazırda işsizdir. Bir gözümüz çiymişdir, kombaynla çörək qazanacaq. Bunu da baş idarə, hazır fırıllaq qoyanlardır, kələk qurdular, aldılar o kombaynda. 100 min bəhanələrinə fırladılar. Üzümü tuturan prezidentə. O demiş ki, qazilərimizin, şəhidlərimizin, əsgərlərimizin qayğısına qalır. Belə qalırlar qayğısına. Cənab prezident, sizin dedikləriniz, sizin məmurlar eşitmirsiniz dedikləri. Xahiş edirəm, mənə kömək eləyin. Mənim bu şikayətimə baxılsın. Mənim Akşin Məmmədov var, Lezik şöbəsinin müdürü. Akşin Məmmədova mən 2020-ci ildə dedim ki, əlaqədar orqanlara müraciət edəcəm, şikayət edəcəm. Deyədi, get hara deyirsən, de, bizə gələcək, biz də rəy verəcək, yalandır. Mən bunu Lizinqin sədrinə dedim, şikayət edədim. Heç bir nəticəsi olmadı və mən keçən pambıq yığanı işlədirdim. Məni tanıyırlar, bütün mənim nizamı müəllim var orada olan işçisi, o ya qəşək tanıyır, mən kiməm, nətəri işçiyəm. Mən onlardan soruşsunlar, mən keçənlərim kombaynı təmir edim, yağın dəyişdim, doferləri, bütün hər bir hissələri dəyişdim. Axırda kombaynı mənə vermədilər. Rızayev Nadir deyir ki, müdürümüz, bəs Akşin müəllim deyir ki, ona olmaz. Verdilər başqasına. Mən də gedəndə ki, həmən getdim baş idarəyə gedəndə. Getdim, girdim, razində baş idarə orada yerləşirdi. Gedilər ki, köçüb burdan. Burdan köçüb idarə. Və adres verdilər ki, təzə yerinə gedən. Ora gələndə çıxdım, astronomikada avtobus gözləyirdim. Mənə xəbər gəldi ki, oğluğu müharibə aparırlar. Sentyabrın 21-ci günüdür. Səfərbərlikdir. Mən də sentyabrın hər şeyi atıb. Oradan gəldim Ucar Hərbi Komissarlığına. Oğlumla orada komissarlıqda görüşdüm, yola saldım və Ucayev mənə bütün Azərbaycanda kombaynların eləyim versələr, mənim oğlum orada döyüşdə idi, mənə kombayn lazım, hər şey qaldı evlənsək. İndi büyüklərim, təzdən bu oyunu qurublar mənə. Xahiş edirəm, mən prezidentimlə xahiş edirəm. Dönə-dönə xahiş edirəm, Mehriban xanımla xahiş edirəm. Səsimizi eşitib, bizə səs versin. Bu məmurlar imkan vermir bizi yaşamağa. Heç nə demirlər mənə, heç bir məlumat vermirlər. Məmurlar yalanlar, onlar deyib də mənə özümə dedi ki, rəy verəcək ki, yalandı. Xahiş edirəm, araşdırsınlar, gəlib, araşdırsınlar, obyektiv. Görək, mən yalan deyirəm, bu sənətlərlə. Mən bu sənətlərlə deyir, baba sənətlərlə. Məni göndərdiklər, biçdiyim taxıl budur. Nə təri olub. Mənə sənətlərlə danışaq. Elə belə danışmalıdır, sənətlərlə danışaq. Nümayəndə gəlsin, yoxlasın, görək kimdir günahkar, kim təqsirkar. Mən 84-cü ildən kombayn deyəm. Ata-babadan peşəmiz kombaynı olmaqdır.
Mənim atam da qabaqçıl mexanizator olub. Atamın Sovet dövründə titulları olub. Bir-bir görünürsə gər. Bax. Yəni siz bir, ailəlikdə bu. Bəli, bəli, bəli. Ailəlikdə SSR mexanizator yarışının qalibi ordeni. Qazaxıstanda gedib qırmızı diplomla gəlib. Taxıl biçindən gedib qırmızı diplomla gəlib. Bu Ağdamda gedib pambıq yığmışam. Yığdığım pambığın siyahısıdır. Pambıq yığanla. Mənim o andan bəri peşəm kombayndır. Taxıl yığan, pambıq yığan. Mən başqa büyündən sonra mənim 55-56 yaşıma gedirəm. Mən büyündən sonra gedib peşə oxuyası deyirəm ki, peşə sahibi olası deyirəm ki. Mən nə etməliyəm? Köçməliyəm Azərbaycanla. Azərbaycana mənim bir oğlum qulluq elədiyi kimi xahiş edirəm o oğlu yaşatmaq üçün çörək qazanmağa imkan versinlər mənə. Həmin oğul ola bilməz vətən darda qalanda nə olur? Həmin o kasıb balalar, mənim kimi kasıbların balaları gedir. İndi o məmurlar oturub orada onlara lazımdır hamısı. Az qalmışıq. Biz o şey başlamalıyıq quldurluğa, oğurluğa. Nə etməliyik? Ayrı peşəmiz nədir? Xahiş edirəm onda bizə quldurluq eləyəndə, oğurluq eləyəndə tapşırsınlar polis şöbələrinə, nə bilirlər, onu bizi tutmasınlar, biz yaşamalıyıq, nəsə yeməliyik biz də, doğlanmalıyıq. İndiyəcəm polis idarəsi də tanımıram. Bugündən sonra da istəmərəm ki, oğurluq quldurluq eləyəm, əlacım kəsirib oğurluğa quldurluğa deyirəm. Neynəsəm də oğurluq quldurluq eləyəsi deyiləm, amma yandığımdan deyirəm bunu. Xahiş edirəm kömək eləsinlər. Dolanış yoxdur. Kombaynla dolanacaqdım, o da biçin də başlayıb gedir. İndi Aksim Məmmədov kimi qol çomaqların oyununa düşmüşük. Aqrarizm şöbəsinin da müdiridir. Şöbə müdiridir. Hansı rayonda yoxsa Bakı? Bakıda baş idarədə, bəli, aqrarizm şöbəsinin müdiridir. Və o hədələdə mənim ki, get hara deyirsən de. Yazacaq, bizə gələcək cavab, bizə yazacaq yalandır. Prezidentindən xahiş edirəm. Yoxlatdırsın bunu. Bunu yoxlatdırsın. Nə tər olur, yalançı olur. Mən boyda kişi yalançı olam. Onlar olmur. Mən əlimdir, mənim əlim budur. Mən əli qabarı pəhliyəm. Zəhmətkeşəm mən. Sizdən xahiş edirəm.